Salam dostlar, düşmə qiymətə, həqiqətən düşmə qiymətə bağlı bağçalı həyətini istəyirsinizsə, diqqətiniz məndə olsun. Cəmi 1 dəqiqə 54 saniyə sim vaxtı izalacam. Həqiqətən düşmə həyətidir, həyətini, bazasını görürsüz, navestini görürsüz. Bura xırdalanın ən gözəl yeridir, ən gözəl yeridir. Burada, burada da daha torpaq yoxdur. Deyim ki, sən gələcən burda mən torpaq alacam kimnəsə. Mümkün deyil. Yay mətbəxidir. Vaxtınızı çox xalmayacam. İngilislər deyir, vaxt puldur. Ona görə tez keçirik. Evin içinə, evin içində sizə göstərim. Qeyd etməksizram ki, nə əşyalar var, hamısı evin içində qalacaqdır. Yəni ev sahibi onları götürmür. 1-2 əşya ola bilər ki, götürsün. Qiymətlər ömrətlə Azərbaycanda bahalaşır. Niyə bahalaşması barədə mən ayrıca bir video paylaşmışam. Kanala daxil olub baxarsınız. Bahalaşmasının əsas səbəbi Rusiyanın Ukraynaya təcavüzüdür. Nəticədə, nəticədə enerji resurslarının qiyməti bahalaşıb, istehsal bahalaşıb, nəticədə qiymətlər də bahalaşıb. İkinci səbəbi isə Rusiyadan və Ukraynadan Azərbaycanə gələn vətəndaşlarımızın Azərbaycandan çoxlu mülklər alması. Bu da ki, istər-istəməz tələb elə bil ki, təklifi üstələyib, ev alanların sayı artıb. Ona görə bahalaşma var. Amma biz bu evi, yəni bahalaşmadan da ucuz bahalaşmadan əvvəl hansı qiymət idi? Ondan da ucuz verdik. Real bazar qiymətindən bir 50 min ucuzca. Əşyalar hamısı təmiz əşyalar idi. 4 otaqdır. 4 otaq, zal, studiyanı gördük və bütün bu mebel hamısı qalacaq. Hamısı təzə mebeldir. Demə, əmlakçının nömrəsi ekrandadır. Görürsüz. Evin qiyməti 215 min manatdır. Sənədi kupca. Sağ olun.